Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir. Aztv xəbərin saat 12 buraxılışını təqdim edirik. Əvvəlcə anonslara nəzər yetirək. Trampa qarşı siyasi zorakılıq aktını şiddətlə qınayırıq. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarında prezidentliyə namizəd Donald Trampa qarşı sui-qəstlə əlaqədar sosial şəbəkə hesablarında paylaşım etdi. Bugün Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin hakimiyyətə gəlməsinin 55-ci il dönümüdür. Qəhrəmanlar unudulmur, Tovuz döyüşlərinin şəhidləri birliyimizin simvolu oldu. 33 mindən çox abituriyent 1-ci və 4-cü ixtisas qrupları üzrə imtihanda biliyini sınayır. İmtihanların gedişatını paytaxt və bölgələrdən birbaşa bağlantımızda izləyəcəksiniz. İndi isə ətraflı. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatında Respublikaçılar Partiyasından bu ilki prezident seçkilərində namizədi Donald Trampa qarşı təşkil olunmuş sui-qəstlə əlaqədar sosial şəbəkə hesablarında paylaşım edib. Paylaşımda qeyd olunur. Prezident Trampa qarşı edilən hücum şok və dəhşət doğurur. Biz bu siyasi zorakılıq aktını şiddətlə qınayırıq. Prezident Trampın tezliklə sağalmasını arzu edirik. Birləşmiş Ştatların sabiq prezidenti, hazırda Respublikaçılar Partiyasından prezidentliyə namizəd olan Donald Trampa Pensilvaniya ştatının Butler şəhərində seçiciləri qarşısında çıxış edərkən bir neçə dəfə atəş açılıb. Sağ qulağından yüngül xəsarət alan sabiq prezident dərhal xüsusi xidmət əməkdaşları tərəfindən hadisə yerindən uzaqlaşdırılıb. Federal Təhqiqat Bürosu hadisənin sui-qəst olduğunu təsdiqləyib, Birləşmiş Ştatların prezidenti Joe Biden də hadisə ilə bağlı bəyanat yayıb. We have criminals, we have drug dealers, we have people that should not be. Bizdə cinayətkarlar var, narkotik alverçiləri var. Bizim ölkəmizdə bu cür insanlar olmamalıdır. Bir vaxtlar sərhədlərimiz çox möhkəm idi. Həmin o diaqramı göstərə bilərsiniz? Baxın, qırmızı ox işarəsi ən aşağı həddi göstərir. Mən prezidentliyi tərk edəndə qeyri-qanuni immiqrasiya ən aşağı həddə idi. Bunlar dövlət idarələrinin, sərhəd patrolunun məlumatlarından götürülüb. Sonra ölkəmizin tarixində ən pis prezident gəldi. Görün, sonra nə baş verdi. Bəlkə də 20 milyon insan qeyri-qanuni sərhədi keçib. Bu diaqram hələ 2 ay əvvəl tərtib olunub. İndiki reallığa baxsaz... Pensilvaniya ştatının Butler şəhərində baş verən insidentdə keçmiş prezident Donald Trump yüngül xəsarət alıb. Lakin tərəfdarlarından biri həlak olub, 2 nəfər yaralanıb. Bu barədə Federal Tədqiqat Bürosu məlumat yayıb. This evening we had what we're calling an assassination. Bu gün axşam keçmiş prezidentimiz Donald Trumpa qarşı sui-qəsd cəhdi baş verib. Bura hələ də aktiv cinayət səhnəsi sayılır. Əməkdaşlarımız təhqiqatı davam etdirirlər. Biz digər federal idarələr və polislə birgə işləyirik. Hazırda atəş açanın şəxsiyyəti və motivləri məlum deyil. Biz 100% əmin olduqdan sonra ictimaiyyətə məlumat verəcəyik. Son məlumatlara görə Trampa atəş açan şəxsin Thomas Matthew Crooks adlı 20 yaşlı Pensilvaniya sakini olduğu bildirilir. Xüsusi xidmət əməkdaşları onu hadisə yerində zərərsizləşdiriblər. İlkin ehtimallara görə o tək başına hərəkət edib. Donald Trump hadisə yerindən birbaşa Pensilvaniya xəstəxanasına aparılıb. Keçmiş prezident sağ qulağından yüngül xəsarət alıb. Hadisə yerini tərk edərkən onun üzündə qan izlərinin olduğu görülüb. O tərəfdarlarına üzünü tutaraq savaşacaq deyə qışqırıb. Xüsusi xidmət orqanları sosial media üzərindən Trampın təhlükəsizlikdə olduğunu və əlahiddə qoruyucu tədbirlərin görüldüyünü bildiriblər. Hadisə baş verən zaman Delaware ştatında olan Birləşmiş Ştatlar prezidenti Joe Biden dərhal Vaşinqtona qayıdıb. Prezident Delaware-i tərk etməzdən əvvəl bəyanatla çıxış edib və Amerikada bu cür siyasi zorakılıqlara yer olmadığını bildirib. Trampın rallisi dinc keçməli idi. Heç bir problem baş verməməli idi. Lakin Amerikada görünməmiş siyasi zorakılıq baş verir. Bu yol verilməzdi. Hər kəs bu aktı ittiham etməlidir. Mən Donald'la danışan kimi sizə məlumat verəcəm. Əsas odur ki, o sağ-salamatdır. İkincisi, rallinin hər bir iştirakçısı haqqında soruşturma aparılır. Mənə artıq bəzi məlumatlar verilib. Bütün faktlar məlum olandan sonra mən şərh verəcəm. Zümrüd Hüseynova, Nərmin Kərim, ASTV Xəbər.
Bugün Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin hakimiyyətə gəlməsinin 55-ci il dönümüdür. Ulu öndərin talihi Azərbaycanın tarixidir. O tarix ki, 20-ci əsr boyu Azərbaycan mühitinin, Azərbaycan həyatının ayrılmaz parçası olub. Onun yazdığı tarix qurtuluş, inkişaf, milli tərəqqi, dövlətçilik sənaməsinə çevrilib. Bütün bunların sırası isə 1969-cu il iyulun 14-də Heydər Əliyevin Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilməsi ilə başlayıb. Azərbaycançılığın ən parlaq səhifələri də elə həmin illərdən etibarən yazılıb. Heydər Əliyevin Azərbaycana rəhbərlik illəri milli intibah dövrü kimi əbədiləşib. Onun siyasi mövqeyi, ideyaları hər zaman qalib gəlib. Əslində, Azərbaycanın 2020-ci ilin vətən müharibəsindəki parlaq qələbəsi də bu yolda çox fədakarlıq göstərmiş Heydər Əliyevin qələbəsi idi. Onun iqtisadiyyatı güclü olan ölkə hər şeyə qadirdir cümləsini rəhbər tutaraq ölkə iqtisadiyyatının gücləndirilməsi, ordu quruculuğu və digər təməl addımların bugün bəhrəsini görürük. Azərbaycan xalqının tarixində, müsəlman aləminin tarixində nə keçmiş Rus imperiyasında, nə də Sovet imperiyasında o cürə zirviyə çatan azərbaycanlı müsəlman olmamışdı. Mən bundan fəxr edirəm. Çünki Azərbaycan xalqını tanıtmışam. Azərbaycan xalqını o Kremlin sarayına qaldırmışam. Bundan fəxr edirəm. 4 il əvvəlin bu günlərində Ermənistanın Tovuz istiqamətində təxribatları davam edirdi. 2020-ci il iyulun 14-də Ermənistan Silahlı Birləşmələri rayonun Ağdam, Əlibəyli və Dondar Quşçu kəndlərini atəşə məruz qoydu. Həmin gün şiddətli döyüşlər zamanı müdafiənin ön xəttində düşmən hücumunun qarşısını alarkən general-mayor Polad Həşimov və polkovnik İlqar Mirzəyev eləcə də 3 hərbi qulluqçularımız qəhrəmancasına şəhid oldular. Ön cəbhədə əsgərləri ilə çiyin-çiyinə döyüşən yüksək rütbəli zabitlərin şəhadəti kədərlə yanaşı böyük qürur yaratdı. Azərbaycan xalqı ordumuzla həmrəliyini, vətənpərvərliyini, qələbə əzmini növbəti dəfə nümayiş etdirdi. Gənclər könüllü olaraq ordu sıralarına yazıldılar. Beləliklə, Tovuz döyüşlərindən böyük zəfərə yol başladı. Cəmi 2 ay sonra vətən müharibəsində torpaqlarımızın azadlığa qovuşması ilə bütün şəhidlərin qisası alındı, onların arzuları reallığa çevrildi. Vətən müharibəsindəki şanlı qələbədən sonra 2020-ci il dekabrın 9-da Ali Başkomandanın sərəncamı ilə Polad Həşimovla İlqar Mirzəyevə Azərbaycanın milli qəhrəmanı adı verildi. Bugün 1-ci və 4-cü ixtisas qrupları üzrə ali təhsil müəssisələrinə qəbul imtahanı keçirilir. Eyni zamanda 3-cü qrup üzrə abituriyentlər alt qruplarda coğrafiya fənnindən biliklərini sınayırlar. İmtahanda 33 mindən çox abituriyent iştirak edir. Ətraflı məlumatları isə hazırda bizimlə birbaşa bağlantılı olan əməkdaşımız Vüsal Arifsoy çatdıracaq. Vüsal, buyur, eşidirsən, efirdəsən. Bəli, Rəsul, bugün ölkə ərazisində Dövlət İmtahan Mərkəzi tərəfindən 1-ci və 4-cü qrup ixtisası üzrə ali təhsil müəssisələrinə qəbul imtahanı 2-ci cəhdi keçilir. Həmçinin 3-cü qrup üzrə DT və TC alt qrupların hər ikisini seçənlər üçün coğrafiya fənnində imtahanlar keçilir. İmtahanlar ümumilikdə paytaxt Bakı, Gəncə, Abşeron, Naxçıvan, eyni zamanda 16 bölgədə saat 10 tamamda başlayır və hazırda da imtahan davam edir. Biz elə qeyd etdim ki, hazırda paytaxtda yerləşən 246 nömrəli məktəb liseydə. Bugün burada da imtahan təşkil olunur və burada 255 abituriyent öz imtahanında iştirak edir. Ümumilikdə isə imtahanlarda 33.085 abituriyentin iştirakı nəzərdə tutulub ki, onlardan 29.303 nəfəri Azərbaycan, 3.782 nəfər isə Rus bölməsi məzunlardır. Bununla yanaşı 50 nəfər sağlamlıq imkanları məhdud olan abituriyent də imtahanlarda iştirak edir ki, onlarda zallarda xüsusi məkanlar ayrılıb ki, onlar burada rahatlıqla imtahanları verə bilirlər. Onu da qeyd edim ki, ümumilikdə bu imtahanlarda isə ən yaşlı abituriyent 1965-ci il idi, ən gənc isə 2008-ci il təvəllüdlüdür. Onu da qeyd edim ki, imtahanlarda və ümumilikdə 139 imtahan binası ayrılıb ki, onlarda da 2459 imtahan rəhbəri ayrılıb və onlar orada imtahanlara ümumilikdə nəzarət edirlər və qeyd etdim ki, imtahanlar saat 10-da başlayıbdır və 3 saat davam edəcək. Mənim isə bu saata çatdıracaqlarım bundan ibarət idi. Buyurun, söz yenidən sizdədir. Çox sağ ol, Vüsal, ətraflı məlumatı təqdim etdiyin üçün. 1-ci və 4-cü ixtisas qrupları üzrə ali məktəblərə qəbul imtahanı paytaxtla yanaşı bölgələrdə də təşkil olunub. İndi biz Gəncəyə bağlanırıq. Orada imtahanların gedişatı barədə məlumatları əməkdaşımız Xaliq Qurbanlı çatdıracaq. Xaliq, imtahanlar necə keçir? Buyur, söz səndə.
Bəli, qeyd etdiyiniz kimi, bugün Respublikamızın paytaxt Bakı ilə yanaşı digər şəhər və rayonlarında Dövlət İmtahanı Mərkəzi tərəfindən 1-ci və 4-cü ixtisas qrup üzrə ali təhsil müəssisələrinə qəbul imtahanları keçirilir. Həmçinin 3-cü qrup üzrə dil, tarix və tarix coğrafiya alt qruplarının hər ikisinin seçənlər üçün coğrafiya fənni üzrə də imtahan keçirilir və biz hal-hazırda Gəncə şəhərində 22 nömrəli tam orta məktəbin binasındayıq ki, hazırda da Dövlət İmtahan Mərkəzi tərəfindən bu binada da imtahanlar uğurla təşkil olunmuşdur və qeyd edim ki, hazırda Gəncə şəhərində 22 nömrəli məktəblə yanaşı 8 ümumilikdə məktəb binasında hazırda imtahan prosesi davam edir. Ümumilikdə imtahanların gedişatından bağlı bizə daha ətraflı məlumatı canlı bağlantıda Dövlət İmtahan Mərkəzinin əməkdaşı Vüqar Əskərov məlumat verəcək. Buyurun. Vurğuladığınız kimi Dövlət İmtahan Mərkəzi Respublika üzrə 1-ci, 4-cü qrupların blok imtahanını və eyni zamanda 3-cü qrup üzrə dil, tarix və tarix coğrafiya alt qrupları seçənlər üçün coğrafiya imtahanı təşkil edir. Bu günlərim Gəncə şəhərinin 8 binasında imtahanlar götürülür. Ümumi imtahanlarda 22 imtahan rəhbəri, 166 nəfər nəzarətçi müəllim imtahanların idarə olunması üçün dəvət olunubdur. Hal-hazırda 22 nömrəli orta məktəbdə 204 nəfər abituriyent imtahanda iştirak edir. İmtahanda heç bir neqativ hal baş verməyibdir. İmtahanda iştirakçılar imtahan başlayandan 2 saat sonra və imtahanın bitməsindən 15 dəqiqə qalmış binanı tərk edə bilirlər. Təşəkkür edirəm. Uğurla. Qeyd edək ki, imtahanların keçirildiyi şəhər və rayonlarda ümumilikdə 139 imtahan binası, 2459 imtahan zalı ayrılıb. İmtahanların idarə olması üçün 139 ümumi imtahan rəhbəri, 400 imtahan rəhbəri və 3081 nəzarətçi, 438 buraxılış rejimi əməkdaşı və 139 bina nümayəndəsi cəlb olmuşdu və imtahanların gedişatı təxminən 1 saatdan sonra tam başa çatacaqdı və abituriyentlərin bundan sonra ki, belə deyək, nəticələri bir neçə gündən sonra Dövlət İmtahan Mərkəzi tərəfindən elan olunacaqdır. Bizim hələ ki çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizlədir. Çox sağ ol Xaliq, Gəncədə keçirilən imtahanlarla bağlı ətraflı məlumat təqdim etdiyin üçün. Tovuzda avtomobildə çaya düşərək batdıqları ehtimal olunan iki nəfərin axtarışları davam etdirilir. Fövqəladə Hallar Nazirliyi ilə bildirilib ki, hazırda axtarışlara xilasetmə xidmətlərinin qüvvələri ilə yanaşı SOCAR-ın Geofizika və Geologiya İdarəsinin xüsusi texniki vasitələri cəlb olunub. Qeyd edək ki, iyunun 2-sində 1988-ci il təvəllüdlü Elxan Sadıqov və 1989-cu il təvəllüdlü Tural Quliyev Kür çayının Hunanlar kəndi ərazisindən keçən hissəsində avtomobildə çaya düşərək batıblar. Dünya gündəmi ilə davam edirik. Ötən gün Qəzza zolağının bombalanması zamanı Həmasın hərbi qanadının lideri Məhəmməd Deyfin və köməkçisi Rafa Salamanın həlak olub olmadığı barədə dəqiq bir məlumat yoxdur. Bunu İsrailin baş naziri Benyamin Netanyahu televiziya vasitəsilə yayımlanan mətbuat konfransında deyib. İsrail hərbi mənbələri kəşfiyyat məlumatlarına əsaslanaraq Xan Yunis şəhəri yaxınlığında Əl-Mavasi qaçqın düşərgəsinə hava hücumunda Məhəmməd Deyfi və Rafa Salamanın hədəfə alındığını açıqlayıb. Həmin hücumda 90 nəfərdən çox fələstinli həlak olub, 300 nəfərə yaxın insan yaralanıb. Bu, son həftələrdə baş verən ən ağır hava zərbələrindən biri hesab edilir. Bu arada İsraildə hökumət əleyhinə etiraz aksiyaları səngimir. Ötən gün Tel-Əvivdə küçələrə çıxan 10 minlərlə insan Netanyahu hökumətini fəaliyyətsizlikdə günahlandırıb və dərhal onun istifasını tələb ediblər. Nümayişçilər hökuməti atəşkəs əldə etməyə və Qəzzada saxlanılan İsrailli girovların geri qaytarılması üçün təcili tədbir görməyə çağırıblar. Misirin təhlükəsizlik xidmətindən verilən məlumata görə isə İsrail və Həmas arasında 3 gün davam edən intensiv danışıqlardan sonra yenə də Qəzzada atəşkəs əldə edilməyib. Uğursuzluğa görə İsrailin nümayəndə heyətini günahlandıran misirlilər bildiriblər ki, İsrail nümayəndə heyəti daxilində mövcud olan fikir ayrılığı danışıqlardan irəliləməsinə mane olur. İspaniyanın Pamplona şəhərində bir həftədə davam edən ənənəvi öküz qaçışları insidentsiz ötüşməyib. Yerli Qırmızı Xaç Cəmiyyətinin məlumatına görə artıq 6 nəfər müxtəlif xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Ənənəyə görə Pamplonanın qədim məhəllələrinin birində keçirilən festivalda xüsusi saxlanılan öküzlər 800 metr məsafədə insanları təqib edirlər. Bu festival hər il İspaniyaya həyəcan və macəra axtarışında olan minlərlə turisti cəlb edir. Qeyd edək ki, Pamplona festivalında sonuncu dəfə ölüm hadisəsi 2009-cu ildə qeydə alınıb. O zaman Daniel Jimeno adlı 27 yaşlı qaçış həvəskarı həlak olmuşdu.
Sonda qaynar xəttimizi xatırladaq. 051-511-1956 nömrəsinə qarşılaşdığınız hadisə və mövzular barədə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız 24 saat aktivdir. Bu saata bu qədər dəyərli izləyicilər. Saat 16-da yenidən görüşmək ümidi ilə.